Jaguar. İlk markanın adını söyleyen de insanın gözünün karşısına farklı düşünceli sürücü, ekskluziv avtomobilleri seçebilenler ve yollarda diğerlerinden seçilenler göz önüne gelir. Jaguar F-Pace R Sport. Jaguar F-Pace R Sport modelini bir neçə gözümüz öyrəşdiyi avtomobillərlə müqayisə eləməyi düşündüm. Amma fikrimdən daşındım. Burada Mercedes var idi, BMW var idi, Audi, Volkswagen. Amma biz bu avtomobillərə yollarımızda çox rast gəlirik. Düşündüm ki, əgər biz fərqli düşüncəli insanların, ekskluziv avtomobili seçənlərin avtomobillərini çəkiriksə, biz bunu Alfa Romeo, Stelvio, Super modeli ilə müqayisə etməliyik. Bu səbəbdən də mən Marat Namazov növbəti start-stop verilişinin start düyməsini sıxıram. Bugün qaydaları pozacağım. Eksteriyerden yok, interiyerden başlayacağım. Çünkü Jaguar'ın interiyeri eksteriyerini döyür. Jaguar'ın interiyerinde her şey Jaguar kışkırır. Yani bütün detalların üzerinde demek olar ki siz Jaguar yazısını görebilirsiniz. Kondisioner havalandırma sisteminin istiqamətlerinde Jaguar görmək olur. Burada cibin üzerinde Jaguar yazısı görmək olur. Sükanın üzerinde Jaguar yazısı görmək olur. Burada da balaca bir detalla Jaguar sözü yazılıb. Sanki sürücüyə bunun elegant olduğunu, sürücünün fərqli olduğunu onun üzünə vurur. Jaguar F-Pace R Sport salonunu incəliyirəm. İlk öncə başlayaq start-stop düyməsindən. Çox rahat əl məsafəsinə uyğun məsafədədir. Bəli, baxın, bu hissə, wow, bu gözəldir, bu çox gözəldir. Burada Jaguar yazısının gəlişi çox mükəmməldir. Alətlər panelimiz elektron ekran, burada bizim sükan qızdırıcımız var, dərhal reaksiya verir. Sükan qızdırıcımız, sükan soyuducumuz, hətta oturacakların isidilmesi, soyudulması, yaddaş paketi var, oturacaklarımızın yaddaş paketi. El mesafesinden çok rahat idare olunur. Bu ise şişelerimizin yendirilip kaldırılması ve yan güzgülerin hem katlanması hem de istiqamətlənməsi için düğmelerle təchiz olunub. Ve burada merkezi kilitlenme sistemi de var, o da elimizin altındadır. Ancak diğer müsbət tərəflərinə keçməmişdən əvvəl düşünürüm ki, bunu, bak, bu hissini burada koysaydılar, yani sürücü her zaman yaddaş paketinden istifadə etmir. Ancak sürücü her zaman güzgülerin, daha doğrusu şişelerin endirilip kaldırılmasından istifadə edir. Bakın, bunu burada, bunu ise burada etseydiler daha rahat olardı, düşünürüm. Bakın, bu el mesafesinde şişelerin yendirilip kaldırılması olsaydı, burada ise mömrü paket. Çünkü buradan bir kadar el mesafesinden uzaqdadır, düşünürüm. Bütün düğmeler elimizin altında çok rahat bir mesafede yerleşir. Monitor, ben derhal yaxınlaşan kimi avtomobilə bunu rus diline çevirdim. Türk dili, rus dili, ingilis dili bizim en çok istifadə etdiyimiz diller. Monitorumuzda var. Deməli, buradan biz görürsüz, telefon girişleri de var. Yani hem Android hem de iOS sistemini dəstəkləyir. Radio hissəsi, oturacakların isidilməsi ve soyudulması. Hal-hazırda görürsüz, mən öz oturduğum oturacakları isitmişəm. Baxın, bu şəkildə de onu soyuda bilirəm. Çok rahat. Ve bu hissəni de sağ tarafta olan oturacakları da bu şekilde soyduk, isitmək olur. Ve bu şekilde de söndürürük. Daha sonra Bluetooth sistemi 360 derece kamera sistemi
Baxın, bu şəkildə siz avtomobilin dört bir tərəfinə baxa bilirsiniz. Ön, arxa və yan hissələr avtomobilin sağ və sol hissələri. Bir də bu avtomobili park etmək çox rahatdır. Partronic sistemi də var avtomobildə. Bu hissəni göstərmək istəyirəm. Baxın, bu hissədə bizim standart, baxın, qar rejimi, ekonomik rejim, standart rejim və sport rejim. Bu isə sürüşməyə əleyhinə olan bir düyməmizdir. Bu hissədə yerləşir ələyləci. Ümumiyyətlə, özünü Jaguar'da pilot kimi hiss eləyirsən. Yəni, sanki hər bir şey sənin rahatlığın üçün düşünülüb və səhv etmək belə ehtimalın yoxdur. Transmissiyanı göstərmək istəyirəm. 8 pilləli transmissiya avtomat sürətlər qutusu ilə təchiz olunub və burada bizim magnetolamızın yanıb sönmə düyməsi var. Çox əla keçiriciliyi var bunun. Ümumiyyətlə hiss eləmirəm. Avtomobil P, R, N, D və burada S, yəni sport rejimli avtomatik sürətlər qutusu da var. Baxın, bu hissəni bir balaca sıxırıq və S sport rejiminə avtomobili gətiririk. D və bir qədər sıxandan sonra isə S, yəni sport rejim. Çox rahatdır avtomobilin transmissiyasını idarə etmək. Burada bir cibimiz var. Çox da dərin olmayan bir cibdir. Alicantar. Alicantar, orijinal Alicantar. Jaguar'ın istifadə etdiyi bir Alicantar. Panorama look, wow. Əla bir şeydir. Və istəyirəm salondan da göstərək. Bunun sona qədər açılmasını baxın. Demək olar ki, arxa sərnişinin görə biləcəyi qədər tam olaraq açılır. Avtomobilin interyerinə baxanda hiss eləyirsən ki, avtomobil qıvraq avtomobildir. Wow, sidilməsi superdir ya. Airbag sağ və sol tərəflərdə, sükanda və sürü sərnişinin qarşısında və interyerin bir gözəl xüsusiyyəti var ki, siz fikir verin, ön hissə və birbaşa qapılara gələn hissə tam bir-birini tamamlayır. Və multi-elektron sükan. Burada istiqamət tənzimləyicisi də var. Çox rahat şəkildə düyməni sıxaraq istiqamət tənzimləyicisini qoşursunuz. Yəni, bir qədər yorğunsuz, artıq fikir verirsiniz ki, sürücü olaraq xətlənmədən bir qədər sağa, bir qədər sola keçirsiniz. Jaguar buna icazə verməyəcək. Onun bir funksiyası var ki, o xətlənməni götürür və həmin xət üzərində də avtomobili idarə edir, istiqamətləndirir. Bu, əla bir funksiyadır. Üstəlik, monitorumuzda bir hissədə var, onu da göstərmək istəyirəm sizə. Deməli, burada sport rejimdədir indi hal-hazırda avtomobil və burada, deməli, siz avtomatik olaraq sürətlənməni yoxlaya bilirsiniz. Lutsi kruq, paslednik kruq, burada hər bir şeyi yoxlamaq olur, əylət sistemini, hər bir şeyi buradan test etmək mümkündür. Qəza işıqlarımız da əlimizin altındadır. Bundan əvvəlki verilişimizdə görmüşdünüz, Defender'ın qəza işıqları harada yerləşirdi. Yəni, mən heç təşəkkür eləmək istəməyəcəkdim artıq mənə yol verən sürücüyə ki, hər dəfə mən bundan istifadə edeyim. Amma əlimizin altındadır. Bu hissələrdə bizim kofe, su və bir neçə şeylər qoymaq üçün istifadə olunan yerimiz var. Bu şəkildə bağlanır və çox səliqəli olur. Burada nənəmin sandığı əslində böyük görsənir, amma Defender-də kimi balacadır. Böyük deyil, bura bir neçə pul qabı və əlinizin altında bir neçə balaca şeylər qoya bilərsiniz. 12 voltluq çıxışımız var burada və USB yerlərimiz var. Günəş şüalarını geri qaytaran ön alın şüşəsi və günəşdən avtomatik qaralan güzgülər. Və bura qədər çəkdiyim bütün avtomobillərdə sükan istiqamətlərinin idarə olunması belə deyim, manual idarə olunurdu. Jaguar'da isə bu avtomatik idarə olunur.
bir joystickle. Baxın, bu şəkildə önə gəlir, bu şəkildə enir. Adi bildiyiniz joystick. Bu şəkildə isə qalxır. Çox belə deyim, rahat idarə olunur. Manualda həm bu qədər rahat idarə etmək olmur, həm də bu qədər istiqamətli deyil. Klimat kontrol kiçik balaca bir monitorla burada temperaturu göstərir. Buradan artırmaq və yaxud da azaltmaq olur. Bu şəkildə. Burada da həmçinin. Və Şahin, bir dənə zəhmət olmasa 12 istiqamətli oturacağı göstərmək istəyirəm izləyicilərimizə. Bir dənə zəhmət olmasa buradan çəkək. Baxın, bu düymələr vasitəsilə arxaya, yəni bu bel hissəsini yendirib qaldırmaq olur. Yəni bu o qədər də hər zaman gördüyünüz, öyrəşdiyiniz bir hissədir. Burada isə avtomatik olaraq önə və arxaya istiqamətləndirmək olur. Amma baxın, bu avtomobili 12 istiqamətə, yəni oturacaqları 12 istiqamətə idarə edə bilir. Baxın, dala, qabağa, arxaya hər bir hissəsini baxın, buradan idarə etmək olur. 12 istiqamətli oturacaqlar elektron. Jaguar F-Pace R Sport model. LED faralar və ksenonlar. Bu hissə, baxın, çox gözəl LED işləmələrlə hazırlanıb. Burada bizim bir balaca Jaguar pələngimiz var, pişiyimiz var və bu hissələr burada bizim deməli, radar sensorumuz var. Çox nazik gizlənmiş, belə deyim, duman əleyhinə faralarımız var. Jaguar'a məxsus stilistikada burada ön hissəsində Jaguar markasını əks etdirən loqotip və radiator barmaqlığı mükəmməl görüntü verir avtomobilə. Burada bizim ön kameramız gizlənib. Eynən Alfa Romeo'da da və eynən Alfa Romeo və eynən Jaguar'da da bax, bu radiator barmaqlıqlarının bağlanmaması düşünürəm ki, avtomobilin dizayna qurban verilmiş hissəsidir. Nəyə görə? Daş, çıngıl, düşünsək ki, bu 4WD avtomobildir. Daş, çıngıl nə desəz daxil olur radiator barmaqlıqlarına və oradan da radiatoru zədəliyir. Baxın, bu hissə, avtomobilin bu hissəsi tam olaraq tamamlanır avtomobilin ön bumper hissəsi ilə və çox gözəl, agresiv bir dizayn yaranır burada. Deməli, eyni Jaguar bu hissədə də əks etdirilib. R Sport bumperlər, 22 disk təkər. Çox qəşəngdir. Və Jaguar'ın bu loqotipi də R22 təkərə, diskə çox yaraşır. R Sport deflektorlar Jaguar yazısı ilə. Keçirik avtomobilin arxa eksteriyerinə. Burada artıq bizim hər birimizin öyrəşdiyimiz Jaguar vəşi pişiyin loqotipi var. Və mən istəyirəm göstərim sizə arxa stop fənərlərini. Sanki brilliant düzülmüş bir arxa fənərlərimiz var. Və fikir verin, sizə hansı avtomobili xatırladır? Baxın, baba, bu hissə ilk yazan məndən bir hədiyə də qazanacaq. Hansı avtomobilin arxasını sizə xatırladır? Baxın, bu bitmə nöqtəsi, arxa təkərin bitmə nöqtəsində. Elektron idarə olunan arxa baqaj çox genişdir. Çox genişdir, yəni bir SUV segmenti üçün genişdir deyə bilərəm. Burada bizim deməli ehtiyat təkərimiz var və ehtiyat təkərinin isə altında Jaguar tərəfindən komplektasiya daxil olan açarlar falan filan və digər
hissələr. Burada bizim 12 voltluq bir girişimiz var bu şəkildə və elektron tənzimlənən arxa baqaj. Ha, bunu göstərmək istəyirəm sizə. Baxın, bax bunu. R Sport spoiler. Çox gözəl dizayn verir avtomobilə. Siz bir şey də xatırladım ki, bu şüşənin bu qədər balaca olmağına baxmayın. Sürücü üçün çox rahatdır, baxın, bu balaca şüşədən arxaya baxmaq. Heç kameralardan istifadə eləməsəz də, burdan tam olaraq arxanı görə bilirsiniz. Balaca olmağına fikir verməyin. Və iki, belə deyim, səs boğucumuz var burada. Səs boğucu çıxışlarımız var. İnteriyer incələməsi elədik, eksteriyer incələməsi elədik, multifunksionallığından danışdıq. İndi isə keçək əsas məsələyə. Mühərrik bölümü. Çox qəşəngdir bunun amortizatorları, askı sistemi. 2 turbo mühərrik, 300 at gücü, 100-ə qədər sürətlənmə cəmi 6 saniyə və çox səliqəli mühərrik bölməsi. Bu qədər. Alfa Romeo. Stelvio. Super. Modelinin eksteriyer incələməsini edirik. Super hissəsinin, super modelinin bu bumper hissəsi mənim çox xoşuma gəldi. Ənənəvi Alfa Romeo radiator barmaqlıqları. Amma bir dənə səhv eləmişsiniz. Əziz və hörmətli mühəndislər, bu avtomobilimiz bizim salon avtomobildir, sürülməyib. Amma 2 barmaq, hətta dirəksəm 3 barmaq da girir bu radiator barmaqlıqlarından içəri. Məsələ nədir? Avtomobil SUV segmentindədir. Dağlıq, daşlıq, çıngılıq yollarda çox sürüləcək və çox istifadə olunacaq. Təsəvvür edin, daşlar, çıngıllar hamısı birbaşa sürətlə daxil olur radiatorun içinə. Və təbii ki, radiatoru əzəcək, deşəcək və müxtəlif fəsadlar törədə biləcək. Düşünürəm ki, növbəti illərdə baxın, bu radiator barmaqlıqlarının bəzən bağlanan və açılan funksiyalarını qoysalar, daha yaxşı olar ki, daş və digər şeylər onun içinə daxil olmasın. Distronika. Baxın, bu isə, bu nə deməkdir? Azərbaycanda çox lazım olan bir şeydir. Tıxacıda biz çox yoruluruq. Tormuz, qaz, tormuz, qaz, əyləc, qaz. Yəni, bu isə sizin qarşıdakı avtomobillə distansiyanızı təmin edir, tənzimləyir, istiqamətləndirir. Və burada diod, lampələr və xenon faralar. Fara yuanlarımız, R20 disk və supportun üzərində Alfa Romeo yazısı. Çox incə işlənmiş bir hissədir. Disklərini çox bəyəndim və super modelinin üzərində, deməli Alfa Romeo-da üzərində Michelin təkərlər gəlir. Və bu hissədə bizim avtomatik bağlanma, açarsız idarə etmə funksiyamız da var. Qapının üzərində görürsünüz. Keçirəm avtomobilin arxa eksteriyerinə. Bu fənərlər, LED işləmələr avtomobilə xüsusi gözəllik qatır. Və ələxsus da bu spoiler. Elektron bagaj. Bu şəkildə rahat açılır. Yəni, sizə ona bir güc tədbiq eləməyinizə ehtiyac yoxdur. Çox genişdir Stelvio-nun arxa bagaj hissəsi. Bu şəkildə lazımdırsa istifadə edirsiniz və arxa oturacaqların açılması bu şəkildədir, daha doğrusu qatlanması. Burada bizim 12 voltluq şarjer yerimiz var və burada bir maraqlı hissə var. Ehtiyat təkər yoxdur. Onun əvəzində nə düşünüblər italyanlar? Baxın, bu və
bu. İtalyanlar düşünürler ki bu avtomobili süren sürücü düşüb aşağı qardaş. Təkərin zapaska təkəri dəyişməməlidir. Niyə özünə əziyyət verməlidir? Niyə ümumiyyətlə sürücü özünə əziyyət verməlidir, zapaska təkər dəyişməlidir? Olmaz. Bu maddəni buraxırsınız təkərin içinə. Bu aparatla da təkəri doldurursunuz. Və yola davam. Bir də bir şey var, italyanlara təşəkkürümü bildirmək istəyirəm. Son zamanlar avtomobil istehsalçıları akkumulyatoru elə bir hissəyə qoyurlar ki, ümumiyyətlə tapa bilmirsən, bu akkumulyator haradadır qardaş, bunu zaryatqası ölüb, mən bunu bir zaryatqaya qoyum. Halal olsun italyanlara. Çox rahat bir hissədə yerləşir. İstənilən yerə əliniz də çatır. Bu ikisi Alfa Romeo'da çox bəyəndim. Ələ xüsus da bunu. Burada bizim iki səs boğucumuz var. Avtomobil çöldən çox kompakt görsənir və çox gözəl görsənir. Məncə, bir dənə də mənfi cəhətlərindən biri burada padnoşkanın olmamasıdır. Biraz tullanırsan da qardaş da, yəni istər istəməz, bax, bax, bu şəkildə, bax, bax, bax. Jaguar da təxminən bu ölçüdədir, amma Jaguar da var da. Biraz bundan ündürdü, amma var. Bir qədər nə bilim, mənə görə narahatdır. Eğer kimisə üçün sən narahat deyil, kiminsə üçün. Amma mənə görə narahatdır. Keçirik avtomobilin interyerinə. Qırğın funksiyaları var. Deməli, Alfa Romeo'da ən çox bəyəndiyim sükana oturan kimi start-stop düyməsinin bak burada yerləşməsi oldu. Qardaş, konkret əlimin altındadır. Knopka axtarmıram. Burada, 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 burada axtarmıram. Baş parmağım birbaşa sükana yerləşən kimi gedir start-stop düyməsinin üzərinə. Deməli, multifunksional sükan. Jaguar'da bəyənmədiyim bir şey Alfa Romeo'da tam yerindədir. Bəli. Sağ, sol, arxa deməli, və ön şüşələrin açılması əl məsafəsində. Açılması və qapadılması əl məsafəsindədir. Ömrü paket, yəni də mən hər gün bu avtomobili sürəcəmsə, hər gün mən yaddaş paketi istifadə eləməyəcəm axı qardaş. Bir dənə düymə qoydum bura, üç dənə düymə daha doğrusu və salamda idarə elədim, bir dəfə rejimi seçdim, qutardı. Mənə lazımdır, bax burada olsun o şüşələrin qaldırılıb yendirilməsi. Sağ-sol güzgülərin qatlanması və joystick hissəsi ilə idarə olunması. Deməli, burada maraqlı bir belə deyim, hava axını istiqamətləndiricimiz var, vaxt çıxışımız var. Çox qəşəngdir, rahat istiqamətlənir, idarə olunur və dizaynı da çox maraqlı seçilib. Bundan, bunu görüb, bunu görməmi mümkün deyil. Taxta işləmələr, baxın, bu şəkildə və baxın. Bu gəlir, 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 oppa və çox qəşəng, qara monitor, içi isə işıqlandırılır və funksiyalar əks olunur burada. Mən sizə deyim, Alfa Romeo'nun multifunksionallığı deməli, Jaguar'la eyni deyil. Burada bir çox funksiyalar yoxdur, amma bir rahatlıq var. Sizin hər dəfə əlinizi bax, monitora vurmağınıza ehtiyac yoxdur. Buradan idarə etməyinizə ehtiyac yoxdur. Baxın, bu joystick var və bununla siz belə deyim, tam olaraq monitoru idarə edə bilirsiniz. Baxın, elə yola baxa-baxa da buradan idarə eləmək olar. Nəinki əllə. Düşünürəm ki, bu daha rahatdır. Və burada bir İtaliya bayrağı əks olunub. Çox kiçik. Məncə düşünürəm ki, avtomobilə oturanda bir İtalyan markası sürdüyü dərhal hiss eləyirsən. Və bizim Alfa Romeo əkizlər bürcüdür. Mən sizə deyim, tərəzi də ola bilər. Deməli, bunun xarakterini 3 rejimdə dəyişə bilirsiniz. Always, normal və dinamik. Və hər 3 rejim bir düymə ilə idarə olunur. Burada bizim əl əyləcimiz var, xırda balaca bir düyməmiz var. Burada biz stakanlarımızı qoya bilirik. Çay, su, kofe. Bu şəkildə də bağlanır, yəni interyer tam tamamlanır bunu bağlayanda. Burada bir maraqlı funksiyamız var. Deməli, telefonumuzu bu hissəyə qoyuruq və şarjer olunur.
yəni başlayır elektrik yığmağa. Yəni xüsusi adaptera falana ehtiyac yoxdur. Belə deyim, balacadır. Nənəmin sandığı çox balacadır. Düşünürəm ki, bu şarjer hissəsi bunun daha çox yerini alıb. Mənə elə gəlir. Yəni, bu olmasaydı daha geniş olardı. Burada AUX çıxışımız var, Type-C çıxışımız var, USB çıxışımız var və çox rahat. Açarına bax, çox qəşəngdir. Və altında Alfa Romeo'nun yazısına diqqət edin. Baxın, mən bunu belə tutun. Alfa Romeo'nun yazısı. Çox minimalistdir, çox əladır. Mən çox bəyəndim. İndi isə keçək bizim bu əfsanəvi monitorun altında gizlənən funksiyalarımıza. Bax, bu hissəni çox sevdim. Sanki logo bütün salonu tamamlayır. Yəni bu monitor o qədər də çox funksional olmasa da, amma bu görüntüsü çox əladır. Mən indi bunun funksiyalarını sizə göstərəcəm. Deməli, buradan idarə olunur, həm də mənə buradan idarə etmək daha rahat olacaq. Deməli, multimedia, FM hissəsi, telefon hissəsi, sürücünün köməkçisi. Baxın, buradan Distronic, yəni məsafə idarə etməsi, yəni siz əgər qarşınızda avtomobil varsa və o yolda tormoz edibsə, siz də avtomatik olaraq avtomobil sizi qoruyacaq və sizin, əgər bu funksiyanı qoşmuşsunuzsa, sizin istəyinizdən asılı olmayaraq əyləcə sıxır və sizin təhlükəsizliyinizi qoruyur. Bu tipli bir neçə xırda və böyük, belə deyim, burada funksiyalar var. Deməli, sürücünün təhlükəsizliyi ilə bağlı. Burada speed, deməli, sürət limiti var. Burada avtomobillərin, deməli, qəzadan qaçmaq üçün bir neçə funksiyalar var burada. Deməli, baş menüyə bu şəkildə qayıdırıq. Klimat kontrolumuz var burada bizim. Deməli, sükan qızdırıcımız, baxın, bu şəkildə idarə olunur. Deməli, bu həm burada var sükan qızdırıcısı, həm də burada var. Düymə şəklində də var. Deməli, eynən, deməli, oturacaqların qızdırıcısı da həm buradan idarə olunur, həm düymə vasitəsilə buradan, yandakı oturacaqlar da həmçinin. Deməli, magnetola qoşulur bu şəkildə, bu düymələrdən və musiqilər bu joystick vasitəsilə sağa, sola, yəni irəli, geri və burada idarə eləmək olur səsi. Səs əladır. Səs əladır, hələ mən tam xod vermədim musiqiyə. Səs əladır, 8 pilləli avtomat sürətlər qutusu ilə təchiz olunub. İndi isə istəyərdim bunun panorama lükunu göstərim sizə. Çox qəşəngdir. Demək olar ki, sona qədər son arxada eləşən sərnişinə qədər açılır bu hissə və tam olaraq panorama lük bura qədər açılır, amma üstünün belə deyək, şüşə hissəsi isə demək olar ki, axıra qədərdir. Bu şəkildə bunu bağlayaq. Hər iki avtomobilin qiymətlərini, salon qiymətlərini bilirsiniz, hər iki avtomobil salondan götürülüb və salon qiymətlərini mən sizə bildirəcəm. Ancaq Jaguar F-Pace, əgər gücünüz çatmasa, demək olar ki, onun alternativi Alfa Romeo-dur. Çox oxşarlıqlar var. Həm interiyerində, həm eksteriyerində, həm multifunksionallığında. Hər ikisi SUV segmentindədir, amma aralarında yaxşı qiymət fərqi də var. Əgər Jaguar istəyirsinizsə, Alfa Romeo 1000 Jaguara çatınca. Hə, çox səssiz açılır.
Deməli, məhərik hissəsini sizə göstərmək istəyirəm. Hoppa! Çox yüngüldür bunun açılması. Fikir ver. Bir dənə fikir verin bunun açılmasına. Çox yüngüldür. Elə bir ki, nə bilmək, bir kilodur, iki kilodur, nədir? Hoppa! Çox rahat da bağlanır, səssiz bağlanır. Bir də açıb bunu. Çox rahat və səssiz bağlanır. Çox qəşəng, çox əla. 2 turbo mühərrik. Çox səliqəli bir şəkildə durub hər şey burada. Düzdür, açıqdır. Yəni, tam bağlanmayıb mühərrikxana bölməsi açıqdır, amma mən deyərdim ki, səliqəlidir. Amma səliqəlidir. 2 turbo mühərrik. Çox qəşəng bağlanır. Çox rahatdır. Keçək Jaguarın sürüş testinə. Deməli, sükan qızdırıcılarımızı qoşduq. Çünki qış aydı, hava soyuqdur. Deməli, oturacaqların isidilməsini də qoşduq. Və sürüş testinə başlayırıq. Elektron sükan çox rahatdır, yəni qəşəng rahat. Yavaş-yavaş. Əyləc, hoppa, əyləc, əyləc əladır ya, əyləc möhtəşəmdir ya. Deyim ki, yumuşaq və komfort, yəni yumuşaqlıq var avtomobildə, elə bir şey o qədər də hiss eləmirəm. Heç belə deyim də, Jaguarda heç yumuşaqlıq axtarmağa da dəyməz. Söhbət Jaguardan gedir. Bu, dinamik bir avtomobildir. Ələxsus da R-Sport. Yəni, burada bir yumuşaqlıq axtarmağa dəyməz, düşünürəm. Amma sport olsa da, sportdan gəlib deyərdim ki, belə deyim də, R-Sport düşüncəsindən gəlsək, R-Sport stilistikasından gəlsək, onu nəzərə alsaq yumuşaqdır. Yəni, bir sport avtomobil üçün yumuşaqdır. Səs izolyasiyası mükəmməldir. Yaxşıdır. Yerindən sürətlənmə əla. Yerindən sürətlənmə əla. Döngəyə daxil oluruq. Ayağımız azda. Qəşəng. Əla, döngəyə girməsi də əladır. Əladır. Sürətlənmə əladır. Əyləci yoxlayaq. O qədər də ideal deyil. Amma yəni, pis də deyil. Yerindən sürətlənmə. Hop, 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 hop. Hop. Qəşəng. Əla, 300 at gücü, 2 turbo mühərrik, mükəmməl. Qarşıdan dönə qaydaq, əla. 300 at gücünü hiss edə bilmərik hal-hazırda, çünki şəhərdəyik və bu qədər sürəti verə bilmərik bu avtomobilə. Amma yerindən sıçrayışı əladır. Hop, hop, 100, qəşəng, əla, əla, əyləc, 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 yaxşı, əyləc, yaxşı. Hoppa. Sürətlənmə əla. Sürətlənmə çox gözəldir. Avtomobildə səs izolyasiyası idealdır. Yəni, bu hər sport modelinə aid edilmir, mən sizə deyim. Yəni, hər sport modelində salon bu qədər rahat olmur. Və səs izolyasiyası bu qədər ideal olmur. Yəni, belə deyək, bu lüks segment deyil.
bu sport avtomobildi SUV segmentində. Hay Allah. Hop, döngədə əla, döngədə də sürətlənməsi əladır. Çox rahat. Dinamik. Hələ mən bunu standart rejimdə idarə edirəm. Amma bir sport rejimi də var. Çox yaxşıdır. Sürətlənməsi də əyləc sistemi də. Jaguar artıq sürəti ilə, rahat idarə edilməsi ilə, seçilən illərlə seçilən bir markadır. Və əlaxsus da bu 2020-2021 modellər tam olaraq demək olar ki, şəhər segmentinə adaptasiya olunub. Yəni, seçilirsiniz. Baxın, bu avtomobillə siz şəhərdə seçilirsiniz, yollarda seçilirsiniz. Yəni, hər kəs maraqlanır, hər kəs baxır, siz özünüzə diqqət cəlb etmiş olursunuz. Yəni, Jaguar sürmək çoxlarından fərqlənmək deməkdir. İndi isə keçək Alfa Romeo-nun sürüş testinə. Burdan mənim gözləntilərim nə idisə, Jaguar onu qarşıladı. Yumşaqlıq, bu yenə də qeyd edirəm, sport modellərinə xas olmayan bir xüsusiyyətdir. Daha doğrusu, sport avtomobillərində mənfi bir xüsusiyyətdir, mən deyərdim. Ancaq Jaguarda R Sport paket olmağına baxmayaraq yumuşaqdır. Əyləc sistemi yaxşıdır. Sürətlənmə, sıçrayış mükəmməldir. Alfa Romeo-da yerləşmişəm. Start-stop düyməsinə gedir avtomatik. Mənim baş barmağım çox rahat yerdə yerləşir. Bunu ikinci dəfə vurğulayıram və bezmirəm bunu vurğulamaqdan. Deməli, əl-ələcini boşaltdıq. Deməli, indi keçirik. Bizim, deməli, oturacağımızın istidilməsinə. Deməli, çünki hava soyuqdur. Buradan da idarə eləmək olur, buradan da idarə eləmək olur. Deməli, sükanımızı qızdıraq və oturacağımızı qızdıraq. Sürüşə hazıram. İki turbo mühərrik, 200 at gücü. Hə, kötü kimidir? Amma sən bunun sürətlənməyinə bax. Sən bunun sürətlənməyinə bax. Axtdı mənə sağ tərəfə. Jaguar etə Jaguar. Hiss olunur. 100 at gücü fərqi Jaguardan. Əyləc sistemi də elə Jaguar qədərdir. Deməzdim idealdır, amma yaxşıdır. Sən o deməni bəlkə həll eləyəsən, qardaş. Yaxşı, sürətlənməsi yaxşıdır. Sürətlənməsi yaxşıdır. Əyləc. Hop. Qəşəng. 100. Qəşəng. Əla. Əla. Sürətlənməsi də əla. Amma axır, axır. Bax, bu döngədə Jaguar məni heç ümumiyyətlə yormadı. Yəni, nə mənada? Mən yerimdən dəbərmərim. Amma burada Alfa Romeo-da hiss eləyirəm mən. Sağa, sola, hər dəfə dönəndə. Amma Jaguar-da belə deyildi. Hoppa.
yumuşak değil idare etmesi. Sese bak. Daha sertti Alfa Romeo. Jaguar bundan daha yumuşak. Hoppa. Qəşəng. Hop, sürət, sürət əla. Wow, əyləc, əyləc, əyləc. O qədər də açmadı mənə əyləc. Əyləc o qədər də açmadı məni, amma sürətlənmə əla idi. Sürətlənmə əla idi. Sükan, elektron sükan mexanizmi idealdır. Çox rahatdır bunu mən. Yəni, çox tez reaksiya verir. Bu şəkildə, çox tez. Otomobildə əyləşmişəm və mən, belə deyim, Alfa Romeo'nun fərqini hiss eləyirəm. Yəni, interiyeri, istər sürətlənməsi. Hiss eləmək olur ki, sən Alfa Romeo'da əyləşmirsən. Yəni, bir qədər fərqli avtomobildə əyləşmirsən. Bu bilinir, bu hiss olunur. Sən Volkswagen'də əyləşməmişsən, sən Mercedes'də əyləşməmişsən, sən haradasa fərqli bir avtomobildə əyləşmirsən. Bunu hiss elətdirir Alfa Romeo. Hop! İdeal sıçrayış. İdeal. Yerindən sürətlənmə ideal, əyləc sistemini və avtomobilin səsli külü olmasını isə bəyənmədim. Bu qədər. Deməli, idarə etmə rahatdır. Elektron sükan idealdır. Yerindən sıçrayış idealdır. Salon bir qədər yolsuzluq şəraitində olsanız səsli külü ola bilər sizin üçün. Əyləc sistemi isə idealdır deyə bilmərəm. Bu qədər. Alfa Romeo'nun sürüş testindən. Alfa Romeo Stelvio Super. Qiyməti 99.700 manat. Jaguar F-Pace. Qiyməti 93.200 ABŞ dolları. Hər iki avtomobili bizə Avtolux Azərbaycan təqdim edir. 5 il və ya 150 min kilometr zəmanət, 5 il və ya 65 min kilometr dövrü texniki xidmət. Avtomobil markası var ki, onlar hər kəs üçün. Özünüz bilirsiniz, söhbət hansı markalardan gedir. Bugün çəkdiyimiz avtomobil markaları hər kəs üçün deyil, fərqli insanlar üçündür. Yolda, axında fərqlənmək istəyən insanlar üçündür. Alfa Romeo və Jaguar, Canaz kanalda. Kanala abunə olmağı unutmayın. Like etməyi unutmayın ki, belə luxury və hər kəsin əli çata bilməyən avtomobillərin müqayisələrini görəsiz. Mən Marat Namazov, Start-Stop verilişinin stop düyməsini sıxıram. Everybody to the wild, wild west. A state that's untouchable like Elliot Ness. The track hits your eardrum like a stuck to your chest. Like a vest for your Jimmy in the city of sex. We in that sunshine state for the bomb. Seslendirme mükemmeldi. Money making machines serving fiends. I've been in the game for 10 years.